Salam, hər vaxtınız xeyir olsun. TV xəbərin saat 18 buraxılışı ilə studiyada Nərmin Salmanlıdır. Əvvəlcə bu saat olan əsas xəbər başlıqlarına birlikdə nəzər salaq. Qanunsuz erməni silahlı dəstələri üçün hərbi təyinatlı vasitələrin daşınması intensivləşib. Müdafiə Nazirliyi ermənilərin son təxribatları ilə bağlı məlumat yaydı. Sülhdən başqa hər şey. Sülh məramların niyyəti nədir? Qalan yarısı müddətində də belə fəaliyyətlərin davam etməsi bizim üçün heç cür qəbul edilməzdir. Ekspertlər son təxribatları İTV xəbərə şərh etdilər. Azərbaycan tərəfinin erməni sakinlərlə dialoqunda kənar müdaxilələrin qarşısı alınacaq. Xarici İşlər Nazirliyi. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Rusiya lideri Vladimir Putin arasında telefon danışığında hansı məsələlər müzakirə edildi? İndi isə daha ətraflı. Son günlər Ermənistandan Rusiya sülhməramlı kontingentini müvəqqəti yerləşdirdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri üçün canlı qüvvə, silah, sursat, mina, eləcə də digər hərbi təyinatlı vasitələrin daşınması intensivləşib. Müdafiə Nazirliyindən verilən məlumata görə bu daşımalar xüsusilə gecə vaxtı və dumanlı hava şəraitindən istifadə etməklə həyata keçirilir. Qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən bəzi dağlıq və torpaq ərazilərdən keçməklə bir neçə marşrut üzrə yeni yolların çəkilməsi, həmçinin köhnə cığırların genişləndirilməsi üzrə işlər həyata keçirilir. Bu məqsədlə hərbi mühəndis və xüsusi texnikadan, habelə işçi qüvvə kimi müqavilələ əsasda hərbi xidmətə cəlb olunmuş şəxslərdən və yerli sakinlərdən istifadə olunur. Son bir neçə gündə Xankəndi, Xəlfəli, Turşusu və bu marşruttan şimaldan keçən Xankəndi, Kosalar, Mirzələr, Turşusu yollarında ermənilər tərəfindən qeyri-qanuni tikinti və təkmilləşdirmə işlərinin intensivləşməsi Azərbaycan ordusunun texniki müşahidə vasitələrlə qeydə alınıb. Yaranmış vəziyyət nəzərə alınaraq Laçın yolunun şimalındakı torpaq yollarından qeyri-qanuni fəaliyyətlər üçün istifadənin, eləcə də Ermənistan tərəfindən silah-sursat daşımaqla vəziyyətin gərginləşməsinin və potensial təxribatların törədilməsinin qarşısının alınması məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən lokal zəruri nəzarət tədbirləri həyata keçirilib. Bugün günorta saatlarında Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri Füzuli rayonunun Yuxarı Veysəli yaşayış məntəqəsi istiqamətində kənd təsərrüfatı işləri adı altında səngərin mühəndis cəhətdən hazırlanması məqsədi ilə qazıntılar aparmağa cəhd göstərib. Bölmələrimiz tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Məlumatı Müdafiə Nazirliyi yayıb. Xankəndi, Xəlfəli, Turşusu, torpaq yolundan keçməklə Qarabağa silah-sursat daşınması, bu fəaliyyəti davam etdirmək üçün yolların çəkilməsi. Söhbət Rusiya sülhməramlı kontingentinin faktiki olaraq hazırda Azərbaycan torpaqlarında həyata keçirdiyi missiyadan gedir. Bəs bu dırnaqarası fəaliyyətə son demək üçün Azərbaycan hansı addımlar atmalıdır? Ekspertlər İTV xəbərə şərh edib. Qarabağda yenidən atəş səsləri. Rusiya sülhməramlı kontingentinin 2 ildir sülh və əminamanlıq yaratmalı olduğu ərazidə. Hə, axı buna heç cəhddə göstərmir. Çünki başları başqa işlərə qarışıqdır. Məsələn, Qarabağda qanunsuz silahlandırmaya, həmin ərazilərdə qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri üçün silah daşıma işləri, qanunsuz olaraq yeni yolların çəkilməsi və s. Bir sözlə, sülhdən başqa hər şey. Azərbaycan üçün qəbul edilən bir hal deyil. Nəzərə alsaq ki, sülhməramlı kontingentin fəaliyyət müddətinin artıq yarısı arxada qalıb. Qalan yarısı müddətində də belə fəaliyyətlərin davam etməsi bizim üçün heç cür qəbul edilməzdir. Odur ki, Azərbaycan silahlı qüvvələrinin potensialına arxalanaraq həm sərhəddə keçid məntəqəsini qurması mütləqdir, həm də silahlıların ərazimizdən ən qısa mümkün müddətdə çıxarılması üçün əməliyyatlara başlaya bilər. Başqa bir ssenari də var. Baş verən bütün bu təxribatların səbəbi bölgəyə 3-cü qüvvələrin yeridilməsi məqsəddə daşıya bilər. Mümkün variantdır. Hər halda mövzu Ermənistan və onlara havadarlıq edənlərdirsə. Sərhəd bölgəsində baş verən qarşı durma nəticəsində biz Avropa İttifaqı missiyasının prosesə cəlb edilməsində açıq şəkildə gördük ki, bütün bu təxribatların arxasında bölgəyə 3-cü qüvvələrin yeridilməsi faktoru dayanır. Sonrakı prosesdə isə artıq Nikol Paşinyan açıq şəkildə deyir ki, Azərbaycan ərazilərinə Avropa İttifaqının mülki missiyası göndərilməlidir. Bu kontekstdən olan bəyanatlar artıq səslənir. Və bu proseslərə Rusiyanın və Rusiya sülhməramlılarının göz yumması, sülhməramlıların isə faktiki olaraq prosesi stimullaşdırılması paradoksal bir vəziyyətin ortaya çıxmasına zəmin yaradır. Ekspertlər paradoksal şəkildə Moskvanın 3-cü qüvvələrin bölgəyə müdaxilə etməsində maraqlı olmasını düşünür. Bəs bu halda nə baş verə bilər? Bəlkə Rusiya qərbdən qarşı durmada öz tərəfində yer ala biləcək ölkələrin sayını artırmaq istəyir. Suallar cavabsız olaraq qalır. Nərmin Kərim Bədəlov, İTV Xəbər.
Son hadiseler Xarici İşlər Nazirliyi tərəfindən də şərh edilib. Bildirilib ki, son günlər Ermənistandan Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki Ermənistan silahlı qüvvələri üçün canlı qüvvə, silah-sursat, mina, eləcə də digər hərbi təyinatlı vasitələrin daşınması intensivləşib. Bununla yanaşı son bir neçə gündə Xankəndi, Xəlfəli, Tuşsu və bu marşruttan şimaldan keçən Xankəndi, Kosalar, Mirzələr, Tuşsu yollarında ermənilər tərəfindən qeyri-qanuni yol tikintisi işlərinin aparılması müvafiq müşahidə vasitələrindən qeydə alınıb. Azərbaycan tərəfinin çoxsaylı müraciətlərinə və bu xüsusda aparılmış müzakirələrə baxmayaraq silah-sursat və digər hərbi təyinatlı vasitələrin daşınmasının qarşısının alınması üçün bugünədək heç bir zəruri tədbir görülməyib. Bölgədə yaşayan erməni əsirli sakinlərin reinteqrasiyası Azərbaycan Konstitusiyası və qanunvericilik haqlarına uyğun olaraq təmin ediləcək. Azərbaycan tərəfi bu istiqamətdə erməni sakinlərlə dialoq aparılmasında qərarlıdır və bu məsələdə kənar müdaxilələrin qarşısı alınacaq. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə deyib. O qeyd edib ki, Azərbaycan tərəfi erməni sakinlərin reinteqrasiyası istiqamətində növbəti görüşün Bakıda keçirilməsi barədə təklif irəli sürüb və Ermənistan buna mane olmamalıdır. Azərbaycan sülh sazişi üzrə danışıqlarda dərhal iştirak etməyə hazırdır. Avropada yaşayan Cənubi Azərbaycanlılar Brüsseldə İrana qarşı etiraz aksiyası keçirir. Bu barədə TV xəbərə Azərbaycan Milli Dirəniş Təşkilatının Avropa təmsilçisi Səid Əzizi məlumat verib. Aksiyada azadlıq, ədalət, milli hökumət eləcə də digər şüarlar səsləndirilir. Qeyd edək ki, soydaşlarımızın keçirdiyi aksiya barədə daha ətraflı məlumatları TV xəbərin növbəti buraxışlarında sizə təqdim edəcəyik. Davam edirik. Novruz bayramı işğaldan azad edilən ərazilərimizdə qeyd edilib. Bu dəfə Kəlbəcər rayonunda fəaliyyət göstərən hərbi hissələrdən birində xidmət aparan igidlərimizlə danışacağıq. Onların bayram təbriklərini sıradakı süjetdə izləyəcəksiniz. Dünya Azərbaycanlıları səmimi qəlbdən təbrik edirəm. Və onlara demək istəyirəm ki, mən artıq 6 aydır burada xidmət edirəm və həqiqətən də burada xidmət etdiyimiz üçün çox qüruruyuq. Onlara buradan demək istəyirəm ki, gözləri arxada qalmasın. Hər fəsli bir başqa, dağlar gözəli Kəlbəcərdə xidmət göstərən bütün hərbi qulluqçular bu fikirdədir. Deyirlər, vətən torpağı bizə əmanətdir. Üç rəngli bayraq andımız, hər qarış torpağı qorumaq isə tək əmalımızdır. Nə qədər ki, Azərbaycan Respublikasının bizim kimi döyüşçüləri var, vətəni heç bir zaman darda buraxmayacağımıza, yəni söz verib and içmişik. 15 aydır buradayım. Mən qürur hissi keçirirəm, Kəlbəcərdəyim, Kəlbəcəri qoruyuram. Kəlbəcərdə ən sayılı hərbi hissədə Novruz tonqalının alovlandırılması ilə başladı bayram tədbiri. Novruz adət-ənənələrini yerinə yetirdilər, doğmalarını da təbrik etməyi unutmadılar. Bütün Azərbaycan xalqını təbrik edirəm Novruz bayramı münasibətilə. Ailəmizə də buradan bayramı təbrik edirəm. İnşallah gələn bir yerdə ailəmlə bir yerdə bayramı keçirdəcəyik. Ailəmi, sevdiklərimi Novruz bayramı münasibətilə təbrik edirəm. Daim də vətəni qorumağa, Cənab Ali Başkomandanın döyüş əmrini yerinə yetirməyə daim hazırım. Onlar üçün Kəlbəcər çətin iqliminə, şəraitinə, yerləşdiyi mövqeyə rəğmən gözəldir. Bir də 30 ilə yaxın yaşanan həsrətin gətirdikləri var axı. Nərmin Kərim, Namiq Ağayev, İTV Xəbər, Kəlbəcər. Moskva İrəvandan Rusiya prezidenti Vladimir Putin və ombudsman Mariya Lvova-Belovanın həbsinə order vermiş Beynəlxalq Cinayət Məhkəməsinin qərarını tanınması ilə bağlı məsələni müzakirə etməyib. Bu barədə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. İrəvanın mövqeyini aydınlaşdırmağı ilə bağlı sualı isə Rusiya prezidentinin mətbuat katibi hələ ki yox deyə cavab verib. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanla Rusiya lideri Vladimir Putin arasında telefon danışığı olub. Danışıqlarda Türkiyə-Rusiya münasibətləri və Rusiya-Ukrayna müharibəsi ilə bağlı məsələlər müzakirə edilib. Rəcəb Tayyib Ərdoğan Rusiya prezidenti Putinə Qara Dəniz taxıl sazişinin uzadılması ilə bağlı təşəkkür edib. O, həmçinin Rusiya-Ukrayna arasındakı münaqişənin danışıqlar yolu ilə tez bir zamanda sonlandırılmasına ümid etdiyini də sözlərinə əvvəla bildirib. Çin prezidenti Xi Jinpingin Moskvaya səfəri nüvə müharibəsi riskini azaldı. Bu barədə Avropa İttifaqının xarici siyasət komissarı Joseph Borrell bildirib. Onun sözlərinə görə Çin lideri Ukraynadakı müharibədə nüvə silahından istifadə edilməməsinin zərurətini Rusiyalı həmkarının diqqətinə çatdırıb. Qeyd edək ki, Çin prezidenti Xi Jinping martın 20-sindən 22-sinə dək Rusiyada səfərdə olub.
Braziliyanın şimal-qərbində baş verən daşqınlar səbəbindən onlarla ailə evsiz qalıb. Ölkənin Rio Branco şəhərində yağışlar bir neçə gündür ki səngimək bilmir. Nəticədə 7 çay daşıb, 60-a yaxın evi su basıb. Verilən məlumata əsasən 36 məhəllə təbiət hadisəsindən zərər çəkib. Ölkədə fövqəladə vəziyyət elan edilib. İspanyanın Valensiya şəhərində güclü meşə yanğınlarına mübarizə davam edir. Ötən gecə yenidən başlayan yanğınlar 3000 hektardan çox meşə sahəsini məhv edib. Yaxın ərazidə yaşayan 1500 nəfər təxliyə edilib. Xatırladaq ki, şəhərdə havanın quraq keçməsi səbəbindən martın 23-ü meşə yanğınları başlayıb. Mövsümün ilk böyük yanğının səbəbi hələlik məlum deyil. İTV xəbərə baxırsınız. Paytaxtın Yasamal rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. 2 minik avtomobilin toqquşması nəticəsində 3 nəfər xəsarət alıb. Xəsarət alan şəxslərdən ərazilərin köməyi ilə xəstəxanaya çatdırılıblar. Hadisə səbəbindən həmin istiqamətdə avtomobil sıxlığı müşahidə olunsa da avtomobillərin ərazidən uzaqlaşdırılması ilə sıxlıq aradan qalxıb. Ötən gün Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən ölkədə qeydə alınan 52 əvvəlki dövrlərdən bağlı qalan 11 cinayət işinin üstü açılıb. Açılan 63 cinayətin 22-si narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərə aiddir. Hələlik cinayət törətməkdə şübhəli bilinən 45 nəfər saxlanılıb. Araşdırmalar davam edir. Bu saata çatdırmaq istədiklərimiz bu qədər. İTV Xəbərin saat 20 buraxışında yenidən görüşəcək. Hələlik.